Araz bəy, mən xatırlayıram ki, mütəmadi olaraq Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi sürücülərə xəbərdarlıq eləyir, məlumatlandırır, marifləndirmə həyata keçirdir. Amma mənim sürücü kimi yollarda müşahidə etdiyim nədir? Sanki bilərəkdən bunun əksinə eləyir sürücülər. Hər dəfə müraciət olunduqca, həmişə marifləndirmə layihələri həyata keçirildikcə daha çox yolları zibilləməklə məşğuldurlar. Daha çox siqaret kötükləri, eyni zamanda mən şahid olmuşam ki, su butulkaları, dəmir bankaları avtomobil hərəkət eləyə-eləyə atırlar kənara. Əslində mən hesab etmirəm ki, bu tək yol hərəkəti qaydalarının pozulmasıdır. Aha. Bu, ümumiyyətlə, mənəviyyat məsələsidir, mədəniyyət məsələsidir və eyni zamanda hər bir şəhərin bir simasını ortalığa qoyan bir məsələdir. Gəlin çəkinməyək bu sözü deməyə. Həmin hərəkət tərbiyəsizdir. Siz bunu bu cür dediniz. Mən hesab edirəm ki, sizin dediyinizdə yanlış yoxdur. Aha. Və burada digər məsələnin yanaşma həlləri də var və məsələyə digər yanaşma üsulları da var. Mən hər dəfə belə bir hadisələrlə rastlaşanda təbii ki, biz inzibati qanunvericinin tərəflərini deməyə bizim borcumuzdur və hər bir vətəndaş qanunvericinin tərəflərini bilməlidir. Qısa konkret demək istəyirəm ki, bu günləri bu xətaya görə sürücüyə inzibati xətalar məcəlləsinə uyğun olaraq 40 manat, sərnişinə isə 30 manat məbləğində cərimə nəzərdə tutulur. Amma bu cərimələr bu işin, mən deyərdim ki, 10-cu hissəsidir. Yəni, bu günləri hər hansısa bir vətəndaşımız düşünməlidir ki, inzibati xəta kimi yox, bunu həyat tərzində bir mədəniyyət kimi təqdim eləməlidir. Baxın, sürücülərimiz bugün paytaxtda biz sıxlıqlardan danışmışıq. Paytaxtda digər yol hərəkəti qaydaları ilə bağlı elə bu studiyada bir çox mövzuları müzakirə etmişik. Amma bugün əgər biz hələ də vətəndaşlarımızın küçəyə hər hansısa bir tullantının nəqliyyat vasitəsindən və yaxud da ki, nəqliyyat vasitəsi olmasın elə piyada olarkən bax, bu cürə adımlara yol verməyini müzakirə edirsə, bu çox təəssüfləndiricidir. Axırıncı dəfə qısa və konkret mən deyim sizə, işə gedirdim. Yolda səhər tezən idi, yolu təmizləyən bir anamıza yaxınlaşdım. Daha doğrusu özü məni çağırdı və bir dedi ki, baxın, siz bu məsələləri xahiş edirik, insanlardan daha ciddi şəkildə tələb edin. Biz bugün hər gün səhər hava işıqlanmamışdan bu yollarda bax, bu əziyyəti çəkirik. Və o bir maraqlı bir ifadə işlətdi. Dedi ki, mən özüm əslən Zəngilan rayonundanam və biz artıq evimizdə müzakirə edirik ki, qayıdacağımız rayonda ağıllı kənd layihəsi icra olunur. Yəni, bu qədər dövlətimiz ciddi işlər həyata keçirdir. Amma çox təəssüf edirəm o sözünə. Mən inanın ki, o suala cavab da tapa bilmədim. Sözünə də hər hansısa bir fikirlə də münasibətimi bildirəmədim. Qayıtdı ki, baxın, bu cür hərəkətləri edən insanlarımızın bəziləri düşünürlərmi ki, orada necə yaşayacaqlar? Yəni, bu cür müasir informasiya kommunikasiyalardan, texnikalardan, müasir şərtlərə cavab verən məsələdə onlar özlərini hansı qaydada adaptasiya edəcəklər. Yəni, onun danışığını mən bu formada da elə səsləndirmək istədim və standart məsələyə yanaşmaq yox və məsuliyyətin bölgüsü hissini insanlar üzərində aşılamaq. Yəni, hər bir insan başa düşməlidir ki, küçəyə atdığı tullantı onu ətrafdan mədəniyyətsiz formada görsənməyinə, ətraf mühitin çirklənməyinə və eləcə də pis ənənələrin vərdiş olaraq hələ də davam etməsinə gətirib çıxardır. Ona görə də bu məsələlərdə insanlarımızdan diqqətli olmağa xahiş edirəm. Ən azından inzibati məsuliyyətə görə yox, o küçədə o əziyyəti çəkən qadınların, o işdə məşğul olan insanların əməyinə hörmət nöqtəyi nəzərindən bu məsələlərdə diqqətli olmaq istəyirəm və arzu edirəm ki, biz bir də növbəti illərdə, növbəti aylarda bu mövzulara toxunmayaq, buna ehtiyac qalmasın. Araz bəy, indi bunun qanunu tərəfindən danışaq. Nə qədər cərimə gözləyir həmin şəxslərin? Mən onu qeyd elədim, mən onu qeyd elədim. Bir də sürücülərin yanında əyləşən sərnişinlər də cərimələnir, elədir? Hər ikisini qeyd elədim əslində. Sürücü üçün 327-ci maddənin birinci bəndinə uyğun olaraq 40 manat məbləğində, sərnişin üçün isə 30 manat məbləğində cərimə nəzərdə tutulur. Və bir xüsusiyyəti də demək istəyirəm bilsinlər, hər bir kəs bilməlidir ki, paytaxt xüsusi texniki vasitələrlə, müşahidə kameraları ilə nəzarət altındadır. Biz bunları kameralardan da görürük. Tək bu il ərzində, indiki dövrə qədər, 400-ə yaxın bu cür protokol açılıbdır. Hı -hı. Amma bu 400 rəqəmi bugünkü şəhərin çikliliyi ilə müqayisə olunacaq bir rəqəm deyil. Azdır. Azdır, əlbəttə ki, azdır. Və hər bir sürücünün və sərnişinin yanında polis əməkdaşı da dayanıb onu zibili çölə atma sözünü deyə bilməz. Bu, kifayət qədər insanın üzərinə düşmüş ictimai məsuliyyət hissinin təzahürüdür. Mən hesab edirəm ki, bu məsələlərdə son dərəcə
öz xarakterimizdə dəyişikliklərə yol verməliyik və bu cür əməllərdən çəkinməliyik. Burada da onu qeyd etmək istəyirəm ki, biz əslində açıq demək istəyirəm mən bunu. Biz bu cür görüntülərimiz də var. Biz bu cür görüntüləri ictimailəşdirib qınaq obyektinə çevirə də bilərik. Amma bu nə dərəcədə etikdir və bu nə dərəcədə insan hüquqlarına hörmət baxımından, onların hüquqlarının qorunması baxımından nə dərəcədə düzgündür, onu da cəmiyyətimiz bizi yəqin ki, başa düşür. Amma bu cür görüntüləri şəxsi nəqliyyat vasitələrindən çəkib də paylaşan insanlar da var. Və bu cür hadisələrin də olmaması üçün belə ictimai qınaq obyektinə çevrilməmək üçün hesab edirəm ki, bu addımlardan çəkinmək lazımdır. Çünki 1 milyon nəqliyyat vasitəsi idarə olunan tək paytaxt küçələrində demək istəyirəm, 1 milyon yaxın nəqliyyat vasitəsi tək elə paytaxtda idarə olunur. Hər elə bir siqaret kötüyü, plastik qab, dəmir qab küçənin ortasına atmaqla şəhərdəki vəziyyəti mən hesab edirəm ki, siz artıq gözünüzdə təsəvvür edə bilirsiniz. Əlbəttə. Mən sizdən bir məsələ ilə bağlı soruşmaq istəyərdim. Buyurun. Deməli, yol polisi xidmətdə olduğu zaman şəxsən öz gördüyü məqamda cərimə edir, yoxsa burada yollarda qurulan kameraların da köməyinə istifadə edirsiniz? Hər iki formada. Hərdən müəyyən sosial şəbəkə səhifələri var ki, real görüntüləri paylaşırlar avtomobilin video registratorundan. Bəli, bəli. Yəni orada montaj falan da ola bilməz. Həmin görüntülərdən də istifadə etsək, mütləq cərmələsək, nəticə necə ola bilər? Əslində həm yol polisinin gözü qarşısında olan hadisələri inzibati qayda pozuntusu kimi qeydə alırıq, həm xüsusi texniki vasitələrdən görünənləri, həm də sosial şəbəkələrdə ictimailəşmiş qayda pozuntularına da eyni qanunvericinin tələbləri çərçivəsində adekvat münasibətimizi göstərir. Yəni, mən düşünürəm ki, məsələn, həmin sürücünün evinə cərimə ilə bağlı məktub getsə, o ailə üzvlərinin yanında o məktubu açıb oxusa, ailə üzvləri bilsə ki, bunu nəyə görə cərimələyirlər, o da bir bədbəxtçilik, amma burasındadır ki, verə bilər məncə. Elə o sürücülərin böyük əksəriyyəti elə ailə üzvlərinin yanında bu hadisələri etmiş olurlar. Bu daha pisdir, yəni. Məsələdə həm də ictimai qınaq məsələsi də var ki, yəni, əgər vətəndaş görürsə ki, sürücü bunu edir və imkan daxilində ona xəbərdarlıq etməlidir. Bu da bəlkə də bu məsələnin həlli istiqamətində rol oynaya bilər. Sosial şəbəkələrdə dünən biz bu məqaləni dərc edildikdən sonra kütləvi şəkildə bu yayıldı və insanların müzakirəsi səbəb oldu. Mən diqqət etdiyim bəzi məqamları bildirmək istəyirəm. Hamı belə bir münasibət edir ki, biz özümüz də eləmirik, biz özümüz də bu qaydaları pozmuruq. Hətta mən öz zibillərimi nəqliyyat vasitəmdə yığıb saxlayıb, daha sonra bir müvafiq nəzər tutmuş yeri atıram. Bəs mən sual edirəm, bəs yaxşı bu qədər paytaxt ərazisində küçə və prospektlərinin kənarlarında olan onda tullantıları kim atır? Hesab edirəm ki, həmin o şərhləri yazan insanlarımız, cəmiyyətimiz bu məsələlərə diqqət yanaşmalıdır. Araz bəy, bir də bir sualım var, buna da qısa cavab verək. Ümumiyyətlə, Azərbaycan vətəndaşı olan sürücülər müəyyən qayda qanunları bilirlər, lakin əcnəbilər, vətəndaşlığı olmayan şəxslərlə bağlı da sizin xəbərdarlığınız var. İstəyirəm bu məsələyə də toxunaq, yada salaq. Buyurun. Qısa mən formada deyim. Ümumiyyətlə, Azərbaycan bilirsiniz ki, bir sıra beynəlxalq qanunverici sənədlərinə qoşulmuşdur və həmin qanunverici sənədləri də Azərbaycan Respublikasının qanunvericiliyinə əsasən əsas istinad olunacaq sənədlərdir. Onlardan biri də Viyana Konvensiyasıdır. Yəni, ölkəmizin bugün yol hərəkəti qaydaları və ölkəmizdə mövcud qanunvericilik beynəlxalq qanunvericiliyə zidd deyil. Belə bir məqamlar da demək olar ki, yoxdur. Amma hər bir vətəndaş bilməlidir ki, hər bir ölkənin bütün qanunvericilik aktları, sənədləri ölkə ərazisində hər bir kəs üçün keçərlidir. Yəni, bu günlər yol hərəkəti haqqında qanunumuzun tələbləri və onun əleyhinə edilmiş inzibati xətalar Azərbaycan Respublikasının vətəndaşı kimi, Azərbaycan Respublikası ərazisindən tranzit keçən, müvəqqəti olan, müvəqqəti və daimi yaşayan, bütün əcnəbi və vətəndaşlığı olmayan şəxslərin statusundan asılı olmayaraq hər bir kəs üçün eyni qüvvədədir. Misal üçün, bizim də vətəndaşlarımız, elə sizlərin özləri də, yəqin ki, hər hansısa bir xarici dövlətlərə gedərkən o ölkə haqqında Wikipedia kimi bir mənbədən məlumatlar əldə etmiş olursunuz. Misal üçün, Azərbaycan Respublikası ərazisinə daxil olan şəxslər də bu məlumatlarımızı bilməlidirlər və biz bu məlumatları paylaşanda elə əsas məqsədlərimizdən biri də odur ki, müxtəlif səfirliklər vasitəsilə, müxtəlif xarici dillərə tərcümə olunmaqla da digər Azərbaycan Respublikası ərazisinə gələn insanlara da bu cür qaydalardan məlumatlandıraq. Nəzərə alsaq ki, bugün daha böyük qlobal nəqliyyat layihələri ölkəmizdə artıq start verilibdir. Yaxın zamanlarda biz Zəngəzur dəhlizinin açılışının şahidi olacağıq. Yaxın zamanlarda Azərbaycan ərazisi nəqliyyat infrastrukturu baxımından kifayət qədər
əhəmiyyətli dərəcədə yeni bir modeldə inkişaf edəcək və bu baxımından da Azərbaycan ərazisindən tranzit istifadə edən insanların da sayı çoxalacaqdır. Ona görə hər bir kəs ölkəmizin qanunvericiliyinə hörmətlə yanaşmalıdır və ölkəmizin qanunvericiliyində nəzərdə tutulmuş halları bilərəkdən hərəkət etməlidir. Qısa bir misal çəkmək istəyirəm. Misal üçün, əgər kimsə Yaponiyaya getsə və o bilməlidir ki, Azərbaycanda 60 manat 3 bal cərimə ilə nəzərdə tutulan svetoforun qırmızı işığından keçmək həmin ölkədə həbs cəzası ilə nəzərdə tutulur. Yəni, hər bir ölkə vətəndaşı Azərbaycana gələndə də Azərbaycanın qanunvericiliyini bilməlidir. Çünki bilməmək insanları məsuliyyətlərini azad etmir və o qanunvericinin tələblərinə uyğun da hərəkət etməlidir. Və nəzərə alın ki, Daxili İşlər Nazirliyi də bu cür təbliğatın aparılmasında ona görə maraqlıdır ki, dəyişən və bizi gözləyən daha gərgin nəqliyyat infrastrukturu və daha ciddi qlobal nəqliyyat logistik xətləri, bunlar hamısı Azərbaycanın bax bu cür proseslərlə gələcəkdə üzləşəcəyini nəzərdə tutan hallardır və hesab edirik ki, biz öncədən bu prosesləri ictimaiyyətə, cəmiyyətə düzgün formada informasiyanı çatdırmalıyıq. Araz bəy, son bir məsələ ilə bağlı xahiş edirəm, qısa cavab verərsiniz. Operativ nəqliyyat vasitələrinə yol verməyən sürücülər. Düzdür, mən düşünürəm ki, 7-8 il bundan qabaq ki dövrlə müqayisə aparsaq, indi o cür sürücülərin sayı azalıb. Təbii. Amma yenə də, məsəl üçün, oyunları bir görüntü çıxdı qabağıma, yanğın söndürən avtomobili qabağı qarşısında gedir. Hətta vəziyyət o yerə çatır ki, yanğın söndürən səs ucaldan vasitəsilə deyir ki, sən də ora gedirsən, yəni nə dərəcədə özündən çıxardır yanğın söndürəni. Qısa konkret bildirmək istəyirəm ki, bu da inzibati xətadır. Bu inzibati xəta 100 manat məbləğində cərimə və 3 cərimə balı nəzərdə tutur. Amma heç kim unutmamalıdır ki, yanğın söndürən maşın onun evinə də gedə bilər, həmçinin təcili tibbi yardım da və xüsusi təyinatlı orqanların, operativ nəqliyyat vasitələrinin də hərəkəti hər birimizin başına gələ biləcək hadisələrdən sığortalanmadığımızı göstərir. Burada da yenə zibil atanların timsalında demək istəyirəm. Burada da yenə ictimai məsuliyyət, yenə məsələlərə qarşı ətrafdakıların, ətrafda baş verən hadisələrə biganəlik kontekstində, biganəlik fonunda yanaşmamaq məsələləri həll edir. Belə nəqliyyat vasitələrinə yol verməmək, mənə hesab edirəm ki, inzibati qayda pozuntusuna yanaşı ətraf mühitə baş vermiş hadisələrə biganəliyin göstəricisidir.